Milli Elmlər Akademiyasının Kataliz və Qeyri-Üzvi Kimya İnstitutunda Akademik Murtuza Nağiyev mükafatının qalibinin təltif olunma mərasimi keçirilib. Tədbirdə Akademiyanın vitse-prezidenti, institutun direktoru Akademik Dilqəm Tağıyev çıxış edərək dövlətimizin gənclər siyasətindən və onun tərkib hissəsi kimi Akademiyada gənc alimlərə göstərilən diqqət və qayğıdan danışıb. Bir nəfər İbrahim Murtidanı, onların mükafatını təqdim edirik, amma o bir canlılar üçün onu da nəzərə alın ki, biz planlaşdırırken may ayında, Umurca Nariyevi 111-li münasibətində konfrans keçirəcəyik, orada məruzələr bulacaq və orada da yəqin ki, o maraqlı məruzələr eləyən gənclərə mükafat gəlin verəcəyik. Yəni, bununla müşkudan bu və hər bir keçirəndir. Sadəcə, mən istəyirəm ki, o bizim gənclər daha çox bu sistem ulaşdırıcı təhsil hissəsindən, daha çox məsuliyyət hissəsindən və elmi məsuliyyətlərini kifayət qədər artıraq bilsinlər. Akademik görkəmli alim, resirkulyasiya nəzəriyyəsinin banisi Murtuza Nağıyevin adına mükafatın 2013-cü ildən etibarən elmdə nailiyyəti olan gənclərə verildiyini və bu il sözü gedən mükafata institut gənclərindən 3 nəfərin namizədliyinin irəli sürüldüyünü qeyd edib. İnstitutun elmi işçisi Fidan İbrahimova elmi fəaliyyətində fərqləndiyinə görə Akademik Murtuza Nağıyev mükafatına layiq görülüb. Qalibə diplom, digər namizədlərə isə həvəsləndirici mükafatlar verilib. Lamiyə Oruc Cəvar Ramil Əzizov, Sənan Salmanov, Elm TV.